Salam əziz və hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə çoxhədlərin toplanması və çıxılması mövzusunu öyrənəcəyik. Dərsimizə başlamazdan əvvəl sizlərə də diqqətim odur ki, videolarımızın davamlı gəlməsi üçün kanalımıza abunə olmağı, paylaşmağı və like etməyi unutmayın. Çoxhədlərin toplanması və çıxılmasını biz əsərində çoxhədlərin standart şəkərə gətirilməsi mövzusuna da baxmışıq. Yəni çoxhəddinin hədləri birhədlərdir. Standart şəkildə gətirən zamanda biz birhədləri toplayıb və ya çıxırıq. Məsələn, bu iki çoxhəddini toplamaq lazımdır. Bunları çoxhədd şəklində yazaq və bunları toplayaq, arasında toplama işarəsini yazaq. Əvvəlcə mötərizəni açaq. 6a² + 8y - 5. Burada mötərizəni açanda qarşıda müsbət olduğu üçün hər bir öz işarəsi ilə qaldır mötərizənin daxilindəki hədlər. çıxılsın 3x² + 7x - 11. Yəni indi burda oxşar hədləri islaht edəyəcəyik. Baxaq, 6a² təkdir. Burada 6a²-ni yazırıq. 6 a kvadratı 3x kvadratı təkdir 2x - 3x kvadratı çıxır - 3x kvadratı ancaq 8x müsbət bir də müsbət 7x oxşar hədlərdir eləyir + 15x burada -5 ilə -11 də eləyir -16 bu şəkildə bu şöxədləri toplamış olduq İndi çoxhədlərin çıxılmasına baxaq. Bu iki çoxhədləni çıxmaq üçün bunların mötərizədə yazıb arasında çıxma işarəsini yaza bilərik. Bərabərdir. Əvvəcə mötərizələri açaq. Burdan mötərizə açılır. Qarşıda iş doğmamaq, müsbət olmaq deməkdir qarşıda. Olduğu kimi çıxır mötərizə daxilindən. m(x^7 - 8x^2 - 9 Burda mənfi olduğu üçün hər birin işarəsi dəyişir çoxhəddir mötərizə içərisindəki hədlər. 4x kvadratını mənfi vuranda -4x kvadrat, mənfinin mənfiyə vuranda +3x, mənfinin müsbətə vuranda -x1. Oxşar hədlərə baxaq. 4-x kubu təkdir, mənfi -x kubunu yazaq bərabərdir. x kvadratları +7x kvadratı, -4x kvadratı oxşar hədlər müsbət 7 ilə mənfi 4 eləyir üstə gər, 3 x x kvadratı. Sonra x-lara bax, dərəcəsi azalan qaydada gedirik. 8x - 3x müsbət mənfi 8 ilə 3 - 5x. Sonra yerdə qalır 9 ilə -1. 9 ilə də da -1 eləyir üstə gər, 8. Bu şəkildə bu çoxhərdi nə fərqini tapmış oldu və belə bir standart şəkildə çoxhədli alındı. İndi tapşırıqların həllinə keçək, dəyərli şərikdələr. Nömrə 1. Görək nömrə 1-dən nə deyilir. İki çoxhədli verilib. Çoxhəddlər üzərində aşağıdakı əməlləri yerinə yetirin və alınan nəticələri sadələşdirin. A bəndi birinci və ikinci çoxhədlinin cəmini, A bəndi. 1-ci və 2-ci çoxhəddin cəmləni, yəni 2a³ - 7a + 8 çoxhəddinin bu çoxhəddilə cəmi a³ - 11a - 3 bərabərdir. Aşağıda mötərizəni qarşıda heç nə yazmadan baxdıq, müsbət o vaxt deməkdir. Olduğu kimi açılır mötərizə. 2a³ - 7a + 8 Üstə gəldik də yenə Mərtəzənin şərhisindəki olduğu kimi açılır. Üstə gəl a³ - 11a - 3. Oxşar oh, hədlər. 2a³-dan a³ elə gəl bərabərdir 3a³a³ 1 deməkdir qarşısında heç nə olmamaq. Sonra 7a - (-11a - 18a müsbət 8-də -3 üsəgəl 1.5 B bəndində görək nə deyilir? Bu A bəndə. B bəndində deyilir ki, ikinci və birinci şöxəldinin cəminə yenə ikincini birinci yazaq. a³ 11 - 11a - 3

-11a -7a -18a -3 ilə müsbət 8 elədi üstə 5. Deməli, burada da o qayda özünün doğrudur. Toplamların yerini dəyişsək, cəm dəyişməz. Çox hədlərin yerini dəyişsək də birinci və ikinci çox həddinin cəm eynil oldu. 3a + -18a + 5. Keçək C bəndinə. Görək C bəndində nə deyilir. 1-ci və 2-ci çoxhərlərin fərqini tapın. 1-cidən 2-ciyini çıxaq. 2a³ - 7a⁸ mötərizədə yazın, fərqini yazırıq burada. a³ - 11a - 3 = 2a³-nü yazaq. Bunun qarşısında heç nə olmaq müsbət olmaq deməkdir. çıxılsın 7a⁸ mənfi olan da mürtezənin qarşısında mürtezə içərisindəki hər birisinin işarəsi dəyişir. çıxılsın a³ + 11a + 3. Burada oxşar hədlər 2a³ ilə -a³ eləyir müsbət a³ -7a ilə 11a bu biri mənfi, biri müsbət. eləyir müsbət 4a⁴ a Mə, müsbət 8-də müsbət 3 yəri düsəgəl 11. Sonra C, D bəndində ikinci və birinci çoxhədlərin fərqini. Yəni ikinci çoxhəddi birinci yazaq. G burada D-ni yazaq indi. A³ - 11A - 3 - birinci çoxhəddli 2A³ çıxılsın 7a üstə gəl, 8. İndi yazaq. Mörtəzəni açanda a bərabərdir a³ - 11a - bu qarşıda heç nə olmaz, müsbət olmaq demək olduğu kimi açılır. Mənfi olan hər bir istiqaməti dəyişir. çıxılsın 2a³ + 7a - 8. a³ müsbət, 2a³ mənfi, mənfi -a³ 11a mənfi 7a müsbət 20 mənfi 4a -3 mənfi 8 20 mənfi 11 mənfi -11. Deməli, çıxmada yerini dəyişəndə işarə fərqi yarandı. Burada a kubu + 4a³ 11sə burada -a³ - 4a - 11 alınacaq və fərqinə də nəzər yetirdi. Cəmində fərq eləmədi şökhədlər də, yerini dəyişəndə, amma fərqində fərq etdi çıxanda bir-birinə. Keçək nömrə 2-yə, dəyərli şagirdlər, nömrə 2. Əməlləri yerinə yetirin və nəticələri standart çoxhədli şəklində yazın. Toplama 1a^4a olduğu kimi yazırıq üstə yalan da mörtəzənin daxilindəki hədlər olduğu kimi işarəsi ilə çıxır mörtəzə xaricinə üstə g a kvadratı çıxılsın 3a o da bərabərdir a kvadratının dərəcəsi böyük olanı birinci yazaq müsbət 4a ilə mənfi 3a elə yer müsbət a üstə g 1 nə bunu standart şəkildə yazdıq b bəndidir Yenə mörtəzə açaq. 7x² + üstə 2x üstəgəl olanda mörtəzənin kəhrəsindəki həddər öz qarəsi ilə çıxır. Çıxılsın x² + 5 = 7x² müsbət, -x² edir 6x² + 2x + 5. C bəndi. Yenə toplanmasıdır bərabərdir. y kvadratını yazacağıq. çıxılsın 6y + 4y - y kvadratı = bərabərdir. y kvadratı müsbət, y kvadratı mənfi. Ola bir-birini islah elədi. -y ilə 4y - 2y. Və bu şəkildə standart şəklidir bir həddə alınmış oldu. Keçək D bəndinə nə dəyərli şərh gəlirlər. D bəndində artıq fərqidir, fərqi. 1-ci Mərtəzənin qarşısında heç nə olma üçün bu müsbət var deməkdir. Olduğu kimi çıxır Mərtəzə içərisindən birədirlər. C kvadratı çıxılsın. C üstə 7 qarşıda mənfi olanda hər bir həddin işarəsi dəyişir. C kvadratı müsbət idi olur mənfi C kvadratı. Plus C olur minus C ü üstəgəl 3 eləyir çıxılsın 3 o da bərabərdir. C kvadratı müsbət, C kvadratı mənfi bir-birini islah elədi. Mənfi C ilə mənfi C mənfi 2C müsbət 7 ilə -3 üstəgəl 4. Bu şəkildə çoxhədli standart şəkildə almış olduq. E bəndə Birincisini yazaq. 8n³ - 6n² mənfi olanda hər birisinin işarəsi təyişir. Çıxılsın 1 - 8n³ + 5n². n³ 8n³ müsbət, 8n³ mənfi. Bunlar bir-birini islahetdi. -6n² + 5n² -n² deməkdir. Mənfi -1 də nə yəni. Burda qaldı sonra mənfi 1. Burda da belə bir çoxhərdal alınmış oldu. f bəndə mötərzənin qarşısında heç nə olunmaq müsbət deməkdir. Olduğu kimi mötərzənin içindən bir ədədlər çıxır. m kvadrat + 9m + 2 mötərzənin qarşısında mənfi olduğu üçün hər birisinin işarəsi dəyişir mötərzə içərisindəki bir ədədlər çıxılsın m kvadrat - 9m +2 = Burada m kvadratı müsbət m kvadratı mənfi bunlar bir-birini silah etdi. 9m-nə -9m yenə bir-birini silah etdi. Oxşar hədlər +2 +2 = 4. Bu şəkildə standart şəkildə gətirərək yazmış oldu bu xətlərin fərqini. Əziz izləyicilərim, kanalımıza abunə olmağı, paylaşmağı, like etməyi və fikirlərinizi şərhlər bölməsində yazmağı unutmayın. Növbəti dərslərimizdə görüşmək ümidilə sizlərdən ayrılıram. Sağ olun, sağ uğurlar.